Azərbaycanda hər bir fotoaparata 3 fotoqraf düşür. Gəlmiş etik olsa. Səhəm vlog çəkir. Səhəm privət. Aaa, müdür. Biraz əylin. Həbsə belə çəkəcək. Bir yerinə heç də montajı eləyib qutaraq, bir ayda montajı qutara bilmirik. Yoxsa sushi. Yoxsa sushi. Sushi necə yeyilir? Ooo, qabaqda kim görürəm? Nə oldu, sağ ol. Vlog çəkilməz. Bada məpul boş. Demək, gedirik məkan baxmağa. Yox, puldan danışdım, çıxdı getdim. Aaa, mən həyatı sevirəm. Hə, bir siz necədir? Belə də, yəni, sözüm budur. Hamıya salam, adım Bəhruzlu, videografım və 28 yaşım var. Bugündən etibarən başlayıram vlog çəkməyə. Əslində, bugündən yox, artıq 3 gündür çəkirəm, lakin heç birini hələ yayınlamamışam. Vlogun məqsədi nədən ibarətdir? Vlogun məqsədi bütün etdiyim çəkilişlər barədə sizə məlumat verməkdir əslində. Kamera arxası ilə baş verir, kimdən çəkirəm, kimdən işləyirəm, hansı avadanlıqdan istifadə edirəm. Bütün bunlar haqqında istəyirəm izləyicilərə göstərəm. Çünki mənim özümə maraqlıdır belə bir şey. Hansısa bir videoqrafın işini gördükdə, hansısa bir video baxdıqda mənə maraqlıdır. Hansı kamera ilə çəkib, hansı obyektivdən istifadə edib, hansı işıqdan istifadə edib, hansı mikrofondan istifadə edib və s. Bütün bunlar mənə maraqlı olduğu üçün mən də istəyirəm belə bir şey çəkim. Belə bir şey çəkin və göstərim ki, mən nədən istifadə edirəm. Sizə də nə maraqlıdırsa suallarınızı əlbəttə ki, verə bilərsiniz. Öz avadanlıqlarımla sizi tanış edəcəm, hansı kamerayla çəkirəm hal-hazırda, hansı mikrofondan istifadə edirəm və ümumiyyətlə çəkilişlərdə özümdən nə götürürəm, hansı kompüterdən istifadə edirəm montaj üçün və montaj prosesindən əlbəttə ki, ondan da sizə danışacağam və sonda etdiyim çəkilişin hazır video rolikində sizə göstərəcəm necə bir şey alın. Bəzi sifarişlər eləyəcəm, hətta bir ikisini eləmişəm, yoldan artıq gəlir, onlar da gəlsin, çatsın, onların da unboxingini sizinlə bölüşəcəm, yəni qutu açan proses. Əlbəttə ki, gün ərzində baş verən bütün maraqlı hadisələri də çəkib sizinlə bölüşəcəm. Belə, başlayaq. Mən salam bir də, montaj işi gedir, Rafael Ağayev üçün video rolik hazırlayıram. Deməli, bu ayın axırı, yəni fevral ayının axırı Rafael Ağayevin bir görüşü keçirilməlidir. Tədbir olmalıdır, səhv eləmirəmsə, orada video rolik getməlidir ekranlarda və həmin video roliki mən yığıram. Montaj prosesindəyik, belə, görək necə olur. Gəlmiş epik Musa. Birinci qabağımıza çıxan Vüsalan Orxan oldu. Necəsən? Orxandır, tanış olalım. 6 ay. Altay. Amaradın, sağ olun. Can sağlıq, uzun ömür qəbirsən. Pekmusun ikinci adamı. Pekmus da ikinci adamdır. Çiçin. Vüsal da adı. Bəhruz vlog çəkin. Kimdir? Arzu, salam da. Necəsən Arzu? Salam. Skajı всем привет. Всем привет. Aha, спасибо. Ooo, müdür. Nasılsın bu? Görürüm sen. Alın. Sen sen anlayacaksın. Ne burası? Yavaş. Neyi demesin ki Paros? Ben ne vaxt montaj edeceksen? Neyi? Bu montajsız videolardı. Biraz eğilin. Həbsə belə çəkəcək. Gələcək izləyicilərimi nə deyirsən? Gələcək izləyicilərimi deyirəm ki, valla, vaxtınızı boş-boş kanallara sərf eləməyin. Yəni, nəsə bir texniki bir şey öyrənmək istəyirsə, bu oğlanı izləyin də yəni. Prometey mənim dostumdur. Bu, Rəşaddır, Pekmusun müdürü. İki nəfərdir, Metedib də Rəşad. Yəni, bir şey, təzə blok çəkirəm, nə deyə bilərsən? Nəhdə, nə deyim, nəhdə deyim ki, ürəyimdən heç nə montajı eləyək qutaraq, bir ayda montajı qutara bilmirik. Metin Qalimvagendi. Waze Translator, yəni Waze-i Azərbaycan dilinə tərcümə eləyən oğlanın maşındır bu. Metə deyir ki, edək noodles yiyək. Noodles, yoxsa nadı noodles. Noodles yiyməyə gəlir. Yoxsa sushi-dir. Yoxsa sushi-dir. Kanalların qarşıdayı məlum. Yox, reklam olmasın, yoxsa sushi-dir yemək yeri. Varlı görsənlik də bura. Haran çəkirsən? Gəl, sən yə, haran çəkəcəm. Biz hər gün ümumiyyətlə belə Yapon yeməkləri yeyirik. Ümumiyyətlə belə şey də, Stretton Oakmont var. Gentlemen, welcome. Var, Stretton Oakmont uşaqları kimi biz hər gün sushi yeməsəyə burad, o da ölü işte. Mədəmiz yox. Mən o mən deyiləm, axtarma məni. Məsələn, dönər heç sevmirik. Aha, dönər sevmirik, amma yeyirik. Hətə babam aşacaq, qıqqıncı bir yana qoyuq. Birinci dəfə sushi yeməyimizi çəkdik. Sushi necə yeyilir? Ümumiyyətlə, sizə birinci tanış edəyim, bu sushi. İçkiləri mi baxsın?
Donut içəcək. Kasırıq içəcəyə bax. Mən bunu nasıl söyləyəm, çəkə çıxıb et. Bəlkə də döməri yək. Özünüzü bir abur edin. Başım, əziyyət çəkir yeməyə, bunu yiyək, sonra danışaq. Sonra bilim, gələcəksən ki, ayına bilim, qonaqlıq verdim sənə bilim, hər yerdə danışacaqsan. Yedi çıxdıq. Hə, şotu bəruz verdi. Əslində, Mətə verəcəkdi, o qabaqda kimi görürəm. Bumbalan buzda yax bu arada. Bu adı hanı buradan? Ayaz, Mətə, Mətə, Ayaz. Salam görürüz. Nə oldu, sağ oldu. Vlog çəkirmez. Demək, gedirik bir məkan baxmağa. Bir çəkiliş olmalıdır, qısa bir çəkilişdir. Hansısa bir məkanın açılışı olacaq. Səhv eləmirəmsə, geyim dükandı. Görək necədir, ora işıqlandırılma necədir, bizə nə avadanlıqlar lazım olacaq. Yeri gəldik, tapdıq. Məkanın adı Prime-dır. Belə baxıram, aksesuar dükandır və bəzi aksesuarlar var. Əgər alınsa, mən içəridə çəkiliş edəcəm. Yerləşir Atatürk prospektində. Üzü şəhərə gələndə, üzü mol tərəfə gələndə yolun sağındadır. Hesabladığımdan daha işıqlıdır. Həm də nəzərə alsaq ki, çəkiliş gündüz vaxtıdır. Havanın işığı da bizə kömək olacaq. Üçüncü gün çəkilişdir. Bizə lazım olan avadanlıqlar kameradır, stabilizatordur. Danışıq olmayacaq, mikrofon lazım deyil. Və maksimum 2 ədəd obyektiv. Məhəmməd salam, tez o günə başlamışıq. Gedirik bir müştəri ilə görüşməyə. Çəkiliş lazımdır. Ayın 20-sindən ayın axırına kimi. Çəkiliş olacaq. Bu arada dostumla görüşəcəm indi. Balida adı, fotoqrafdır. Ondan sizi tanış edəcəm yaxından. Çəkiliş barədə hələ ki, çox qısa bir məlumatım var. Ona görə gedirik görüşək, danışaq, bilək nədir, nə haqqındadır, mövzu nədir, çəkiliş nədir, büdcəmiz nədir, belə. Deməli, bir gün getdik görüşək. Görüşümüz alınmadı. Görüşümüz alındı, amma çəkilişimiz alınmadı. Bəzi problemlər. Problem də olmadı, büdcəmiz düz gəlmədi. İş qrafiki çox idi, amma büdcə biraz az idi ona görə. Müştərimlə aşıq vaxtı video çəkə bilmədim, orada da alınmadı. Lakin mən bəyək demişdim sizə, dostumla görüşəcəkdim, Bali ilə, fotoqrafla, onunla tanış edeyim sizi. Başqa da çiləyəm, belə də, çəkirəm də nə oldu? Belə tanınmış yəni, simalardan biri Yusifinə işləyirəm. Onların konsertlərini çəkirəm. Azərbaycanda hər bir fotoaparata 3 fotoqraf düşür. Ondan xəbərdar olur, əsas odur. Doludur, daş atırsan fotoqrafa dəyir yəni. 15 manata bir məkanda love story. Təzə tatirofqamdır, qurmuşam amma hələ sağalım. Bu panteradır, yarımçıqdır. Bu yarpaqlar olacaq yaşıl rəngi də. Ağzı olacaq, buraları, ağzın içi qırmızı əlbət ki, buraları boz falan, bu düzəldəcək deyə hələ yarımçıqdır. Çünki əlin tatusunu 2 dəfəyə vurmaq lazımdır. İnstagramda nadir Raven, nadir Raven çox bacarıqlıdır. Belə yaponski temaları vapşı ələ vurur da, yəni. Yəni, ölkə yəni, toydan asıldı, yəni. Toy olmayanda, məhrəmli olanda, taksi şoförü də acından ölür, təkər qaraldanda, fotoqrafda, videoqrafda, DJ-də, muzikantda, tort pişirəndə, şoför də, avtobus şoförü də, hamısı deyir ki, məhrəmli diş yoxdur, acından ölür. Görürsə, ölkə toydan asıldı. Tək ki, toy olsun, orası düzdür, amma belə olmamalıdır da, bura. Bu arada Ayaz Baxşəliyev. Mən həyatı sevirəm. Neçə yaşın var Ayaz? Mən əslində özümü daxilən çox qoca hiss edirəm. Evdə bir günlər. Ruhun qocadır, özün cavansın. Hə, belə. Abalışqam cavandır. Hə, bir siz necədir? Azərbaycanda fotoqraflar, videoqraflar hələ ki o dərəcədə inkişaf eləməyiblər ki, hərəsi hansısa bir sahə üzrə qalsınlar. Yəni ki, mən gəlim, mənə toy zakazı gəlsin. Açığı ücret neçə vaxtı belə edirəm, amma belə deyəm, mənə toy zakazı gəlsin. Mən deyim ki, yox, mən toy götürmürəm, mən filan sahə üzrə çəkirəm ancaq. Toy götürmürəm, götürsəm ancaq tanışıma, tunuşuma, xaloğlu, biboğlu, biboğlunun dostu olar. Yəni, dostumun dostu olar, problem yoxdur. Gələrəm, canla başla çəkərəm, işləyərəm. Çünki 11 ilin 8 ilini mən toy çəkmişəm. Amma öncə yavaş-yavaş azaltmışam o şeyi. Çünki, həqiqətən, bir sahə üzrə
düzgün olmaq, yəni dəqiqləşmək lazımdır. Foto deyəndə o demək deyil ki, foto, fiso, foto, hamısı. Food, məsələn, Azərbaycanda yavaş-yavaş inkişaf edir. Tək food üzərində çox güclü inkişaf var fotoda. Food çəkən fotoqraflar var ki, Azərbaycanda ki, hansı ki, onlar Avropa ilə, hətta Amerika ilə də yəni, ayaqlaşırlar da fotoda, ideal çəkir. Məsələn, qalib gir, uka gir. Onların fotoları food idealdır da, yəni orada bir dənə də səhv tapa bilmərsiniz də. Yəni food həqiqətən inkişaf edir. İnkişaf gedir də, məsələn, sonra Solaris var, onun adı nə idi o qızın? Çinarə. Çinarə, bir də Orxan, Orxan Svey. Və onlar ikisi, bunlar inkişaf edirlər, yəni bu sahədə. Onların da öz sahələri var və o sahəni tutub düzgün şəkildə gedirlər. Amma adam var, bizdə hələ ki, yəni inkişaf belədir ki, çox təklikdə görürsünüz, barmağla saydım, 4-5 nəfərdir və belə temanı tutub gedir. Mən də, Bəhruz da fikir verirəm, elədir. Amma var ki, yəni əvvəllər necə idi? Yəni mən əvvəl elə idim, sən də əvvəl elə olmuşsan, çoxumuz, hamısı, saydıqlarım bəlkə də əvvəl elə olur. Nə versələr çəkirlər, yəni məsələn, bugün toy, sabah food, ömürsü gün, nə bilim. O da Azərbaycanda bazarın olmamağıdır, sonra dəyərə az pul verirlər, yəni işifin dəyərini dəyərləndirmirlər yaxşı şəkildə, az pul verirlər deyənə. Sənin ehtiyacın olur ki, sən o gələn zakas toyu atmayana eləməyəsən, dala qaytarmayasan, onu da götürüb çəkmək istəyirsən, bunu da götürüb çəkmək istəyirsən. Və sən açığı düzdür, sən bəzi şeylərdə praktikon olur, yaxşıdır o. Amma müəyyən yerə qədər bişirsən, müəyyən yerdən sonra ucaq sən özünə bir tərs, özünün bir yolu olmalıdır ki, sən hansı sahədə, hansı foodda, toyda, love storydə o qədər iş var və yəni bunda sən çox yaxşısan və sən ancaq oyla getməlisən. Məncə belə daha düzgün olar, səhv deyirəm, düz deyirəm, hə. Toy sahəsində ideal inkişaf edən fotoqraflardan biri ağlıma gəldi, Həbib Səmədov. Ya o adam toy çəkir də, yəni adam seçib öz yolunu, o yolla da gedir. Düppədüz. Ya girirsən onun Instagram səhifəsinə, Facebook səhifəsinə, baxırsan ki, ancaq toy. Orxan Rəhmanlı fotodan danışıram, videodayım. Fotoda məsələn Orxan Rəhmanlı love story-də işləyir yaxşı. Yəni o da love story-də yaxşıdır. Həbib toyda yaxşıdır. Emil Həşimli portret çəkir. Tutub öz temasını, portret, ancaq portreti paylaşır, portret çəkir. Yavaş-yavaş inkişaf gedir, inkişaf olur, bu yaxşı xəbərdir, yaxşı şeydir, get-gedə də olsun. Belə də yəni, sözüm budur. Çox sağ olun. Sağ olun, salamat qalın, bugünkü qonağımız Bari idi.